Xəbər verdiyimiz kimi, müğənnid İbrahim Borçalının oğlu Rəhim Həsanov ağır yol nəqliyyat hadisəsi zamanı həyatını itirib. Qafqaz İnfonun məlumatına görə, sosial şəbəkələrdə insident yerindən görüntülər paylaşılıb. Görüntülərdə qazaya uğrayan avtomobilin tam yararsız hala düşdüyü açıq-aşkar görünür. Qeyd etdik ki, qəza Gürcüstanın Marniolu rayonunun Fulaveri kəndində baş verib. Hadisə zamanı 2 nəfər ölüb. Onlardan biri 20 yaşlı Rəhim Həsanovdur. Xatırladaq ki, Rəhim Həsanov Türkiyədə təhsil alırdı. İfadəsinə bundan başqa orta məktəbdə oxuyan bir qız övladı da var.